İctimai insanların şüurlu surətdə müxtəlif hadisə, proses və problemlərə münasibətidir. Və bu münasibətlər bir nəfərin şüurunun rəyində yox, onların cəm halında, yəni müxtəlif insanların rəyinin, fikirlərinin məcmusudur. Bütün insanlar fərqli olduğuna görə, fərqli dünya görüşünə, təhsil səviyyəsinə malik olduğuna görə müxtəlif hadisələrə münasibətdə də fərqli baxışlar önə çıxır. Müxtəlif yollardan biri kör təbii formada formalaşan ictimai rəydir. Bizim atamız, babamız müəyyən hadisələrə münasibəti belə olub, mən yeni münasibətin formalaşmasını istəmirəm. Bu uşaqların və yaxud da ki gənclərin təhsili ilə bağlı özünü göstərə bilər. Əgər 20-30 il bundan əvvəl Azərbaycanda valideynlər, xüsusilə də qız uşaqlarının ümumiyyətlə təhsilinə, təhsil almasına daha çox önəm vermirdilərsə, daha çox oğlanlarda stereotip olaraq buna daha çox üstünlük verirdilərsə, indi bu stereotiplər tamamilə ictimai rəyin təpkisi ilə, ictimai rəyin baskısı ilə dəyişib, artıq xaricdə təhsil alanların arasında qızlar daha çox üstünlük təşkil edir. Bu yanlış ictimai fikirlərdən qorunmaq üçün müxtəlif proses və hadisələri daha dəqiq dərindən öyrənməliyik. Digər tərəfdə müxtəlif ölkələrin təcrübəsindən istifadə edərək və yaxud da ki, yaxın qonşularımızda, Avropanın inkişaf eləmiş ölkələrində, ictimai rəy sahəsində formalaşmış tədqiqatların nəticələrindən istifadə edərək insanları bu çaşqın yollardan yayındırmağa çalışmalıyıq.